Kaspi liseylərinin 11-ci sinif şagirdləri buraxılış imtahanlarından yüksək nəticə əldə ediblər. Liseyin bir şagirdi Ayla Həsənzadə isə maksimum nəticə, yəni 300 bal toplayıb. Bu ilkin buraxılış imtahanından maksimum bal olan 300 bal almışam. Bununla yanaşı IELTS-dən 8 alaraq Böyük Britaniyanın 4 nüfuzlu universitetindən qəbul almışam. Mən bu uğurumda əməyi olan müəllimlərimə və hər zaman mənə dəstək olan ailəmə təşəkkür edirəm. Şagirdlərimizin ümumi buraxılış imtahan ortalaması 70% üzərindədir. 7 şagirdimizin nəticəsi isə 90% üzərindədir. Onlardan bir nəfər maksimum 300 bal üzərindən 300 nəticə qazanmış özəl orta məktəblər arasında yeganə şagirddir. Şagirdlərimizin həm buraxılış, həm də qəbul imtahanı hazırlığı istiqamətində xüsusi hazırlığı təşkil edilir ki, bura həm yerli, həm xarici universitetlərə hazırlıq daxildir. 2014-cü ildən bəri fəaliyyət göstərən Kaspi liseylərində Azərbaycan, rus və ingilis bölmələri üzrə təhsil imkanları mövcuddur. Bu tədris ilindən etibarən liseylərdə hər üç bölmə üzrə məktəbə qədər təhsil də fəaliyyətə başlayacaq. Qeyd edək ki, 4 may tarixində Kaspi liseylərində qəbul və təqaüd imtahanı keçiriləcək. İmtahanda iştirak edən 8, 9, 10 və 11-ci sinif şagirdləri 100%-ə qədər təqaüdlə təhsil almaq şansı qazanacaqlar.